4 günlüvətə müharibəsindən sonra Azərbaycan dövləti işğaldan azad etdiyi ərazilərin bərpasına böyük qayğıdış proqramı ilə start verdi. Minalardan təmizlənən torpaqlarda yollar salınır, kommunikasiya xətləri çəkilir, beynalxalq hava limanı inşa edilir və 1-ci Qarabağ müharibəsi zamanı öz-dədəbaba torpaqlarından didərgün düşən soydaşlarımızın geri qayıdması üçün ağıllı kəndlər inşa olunur. Bu gün Zəngilanın Ağalı kəndinə qayıdışın 1 ili tamam olur. İşğaldan azad olunan torpaqlarda bərpasına verilən ilk yaşayış məntəqəsi Ağalı kənd layihəsi olan Ağalı kəndinin təməli 2021-ci ilin aprelində dövlətimizin başçısı tərəfindən qoyulub. Kənd qısa müddətdə minadan təmizlənən 110 hektardan çox ərazidə salınıb. İnnovativ tikinti materiallarından istifadə olunmaqla tam izolyasiya olunmuş fərdi ekoloji evlər, 2 mərtəbəli 4 qeyri-yaşayış binası, 360 şagird yerlik məktəb və 60 yerli uşaq bağçası ötən ilin bu günündə istifadəyə verilib. Seyfəli Baba ömrünün ahal yaşında kəndinə dəb vaxtilə at oynatdığı torpaqları indi əlində əsə ilə dolaşsa da kəndini gördüyü üçün çox xoşbəxtdir. Yaradılan şəraitdən nə tə razı sağ. Çox əla. Çox əla. Da bunun artıq nə olmalıdı? Bu boyda Allahşir ev verib, torpaq sahəsi bax gördüyünüz ağaclar, adı hamısının elə çəli ilə də olsa becərdim. Ey məsa, hözdətinizdə dəyməsən. Allahım, yaxın getdir. İlahi mənim bu çox çoxudur. Gördüklərimiz, bildirlərimiz, cəvanları hamısı öz yerimizə qayıdanlar şükür deyir Allahı. Bir hostellərdə, nə müəyyən pis yerlərdə, xarabaxana yerlərdə qalmaqdan tay ömrümüzün günümüz çürümüşdü. Burda çox gözəl, havası gözəl. Üzə getdiyimiz vətənimizdə də Aralı kəndində hər bir evin 12 sot həyətyanı torpaq sahəsi var. Seyfəli Baba 51 illik ömürgün yoldaşı Səyyarə nənə ilə öz torpağında bostan tərəvəz bitkiləri əkib, Aras çayından çəkilən su ilə suvarılan bostanın dadının əvəzsiz olduğunu deyir. Belə bir deyim var. Yer insanı yox, insan yeri gözəlləşdirir. Bəli, 44 günlük Vətən müharibəsindən sonra alınan torpaqlarda Alibaş komandanın təbşirığı ilə salınan ilk yaşayış məntəqələrindən birindəyik. Ağalı kəndindəyik. Ağal kəndində ə, Azərbaycan dövləti bütövlüklə bərpa etdikdən sonra kəndə qayıdan ağallar da daha da bu gözəlliyə gözəllik qataraq buranı cənnətə çevirib. Vallahi bu saatı yığıb aparır və orada marketin qabığında nə bilim badımcandı, babardı, kartofdu. Əlhamdülillah, yan artıqdı da. Artıq tapar burada alın olsa satılır, olmasa da qalır orada. Aqaldı yaşayışların hamısı eyni imtiyazlara sahibdi. İş qabiliyyəti olan şəxslərin hamısı işlə ilə təmin olunub. Kimisi ixtisası üzrə dövlət məktəblərində, kimisi də özünün məşğulluq proqramı çərçivəsində avadanlıqlarla təmin olunub. Eyni zamanda işıq, su və rabitə pulu ödəmirlər. Bizim üçün həqiqətən də dönüş çox yaxşı oldu. Elə bil ki, sanki dünyaya təzə gəldik. Uzun illərdən sonra azadlığa çıxan kənddə 86 ailədə 420 nəfər sakin yaşayır. İndi onlar digər həmkəndlilərinin və eyni zamanda qonşu kəndlərin sakinlərinin də geri qaydacaqları gününü gözləyirlər. Habil Həsanoğlu, Ziya İsmayilov, Orxan Aslan, Apa TV